cənab prezident Valdai klubunda, dünyanın mötəbər bir klubunda Qarabağ Azərbaycandır və nida işarəsi deyərək bütün dünya erməniliyinə, beynəlxalq təşkilatlara, mötəbər təşkilatların üzü nümayəndələrinə mesaj göndərdi və Qarabağın Azərbaycanın əzəli torpağı olduğunu vurğuladı. Bu bir daha Azərbaycan ölkə başçısının Dağlıq Qarabağın Azərbaycanın ayrılmaz və tərkib hissəsi olması ilə bağlı səsləndirdiyi bəyanatları bir daha təsdiqlədi və Valdai klubu kimi möhtəbər bir klubda bu mesajın verilməsi çox mühüm əhəmiyyət daşıyır Rusiya və ölkə başçısının yanında və digər möhtəbər siyasi xadimlərin iştirakı ilə olan bir tədbirdə. Biz Dağlıq Qarabağ Azərbaycanlı icması olaraq cənab prezidentin bu bəyanatını ürəkdən alqışlayırıq və tezliklə ölkəmizin ərazi bütövlüyünün bərpa olunacağı günün uzaqda olmadığına ümid bəsləyirik və Dağlıq Qarabağdan qovulmuş azərbaycanlıların öz doğma torpaqlarına, yurd yuvalarına dönəcəyi günü gözləyirik. Bildiyiniz kimi Dağlıq Qarabağ Azərbaycandır nida işarəsinin deyilməsi məhz azərbaycanlıların həmin əraziyə tezliklə geri qayıtmasına bir işarədir və Dağlıq Qarabağ Azərbaycanlı icmasının üzvlərinin pozulmuş mülkiyyət hüquqları, torpaqlarına qayıda bilməməsi hüquqlarının bərpa olunacağına bir işarədir. Belə ki, bildiyiniz kimi Azərbaycanın ərazi bütövlüyü bütün dünya ictimaiyyəti, beynəlxalq təşkilatlar tərəfindən Dağlıq Qarabağ daxil olmaqla tanınmışdır və biz azərbaycanlıların oraya geri dönüşü olmadan Azərbaycan ərazilərində mövcud olan erməni işğalçı qüvvələri torpaqlarımızdan çıxarılmadan münaqişənin sülh yolu ilə və yaxud da ki, ümumiyyətlə həlli mövcud mümkün deyildir. Biz ona görə də bir daha bu bəyanatı alqışlayırıq və buna qədər biz hesab edirik ki, tezliklə münaqişənin Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunacağı gün uzaqda deyil.